Oktyabrın 20-sinde Beynəlxalq Kulinariya Günü münasibəti ilə bir tədbir təşkil olunub. Tədbir çərçivəsində ilk dəfə olaraq 1-ci Beynəlxalq Çörək Festivalı keçirilib. Tədbirdə Azərbaycanın 24 şəhər və rayonu, həmçinin Türkiyə, Özbəkistan, Qırğızistan təmsilçiləri də iştirak ediblər. Festivalda bölgələr və ölkələr üzrə ayrılmış yerlərdə hər bir yeri üçün xarakterik olan çörək və çörək məhsulları qonaqlara təqdim edilib. Mədəniyyət və Turizm Nazirinin müavini Sevdə Məmmədəliyeva kulinarları Əlamətlər Günü münasibəti ilə təbrik edib. Beynəlxalq Kulinariya Gününün ölkəmizdə 2007-ci ildən keçirildiyini söyləyən Sevdə Məmmədəliyeva Azərbaycan mətbəxinin tanınmasında kulinariya mərkəzinin rolunu vurğulayıb. Qeyd olunub ki, Beynəlxalq Kulinariya Günü 2004-cü ildən qeyd olunur. Hazırda 115 ölkə bu günü qeyd edir. UNESCO-nun Ənənəvi Qida Komitəsinin Sədri Tahir Əmrəslanov Azərbaycan Milli Kulinariya Mərkəzi və Azərbaycan Milli Kulinariya Assosiasiyası tərəfindən bir il ərzində görülmüş işlərin hesabatını təqdim edib. Diqqətə çatdırıb ki, il ərzində qurum tərəfindən 15 böyük tədbir keçirilib, 25 tədbirdə iştirak edilib, 6 beynəlxalq və 1 yerli festival təşkil olunub. Kulinariya sahəsində fəaliyyət göstərən bir sıra insanlar mükafatlara və fəxri adlara layiq görülüblər. Milli Məclisin deputatları Qənirə Paşayeva və Ülviyə Ağayeva festivalın keçirilməsini yüksək qiymətləndiriblər. Sonra festivalda iştirak edənlərə diplomlar təqdim edilib. Tədbirdə həmçinin milli mətbəxin təbliğində fəal iştirak etmiş aşbazlara, media nümayəndələrinə, şirkətlərə diplomlar təqdim olunub. Azərbaycan Dövlət İnformasiya Agentliyi də diplom alanlar sırasındadır. Bervane Rehmova, Nail Babayev, Azərtac.